Məşhur aparıcı Didə Marslan Yılmazdan özücə xəbər gəldi. Show TV-də yayımlanan Didə Marslan Yılmazla vazgeçmə birlişinin aparıcısı olan Didə Marslan canlı yayımda özücə xəbər verib. Noyabrın 10-da Mustafa Kemal Atatürkün vəfatının il dönümündə ilqıqat ağrı yaşadı. Belə bir kədərli təsadüf o bu canlı yayımda göz yaşları içində izləyicilərinə açıqlayıb. Burnum ağrıyır deyib bəlkədən ağladı. Didə Marslan Yılmaz göz yaşlarına boğulduğu an, Az İnformas xəbər verir ki, uzun müddət xəbər aparıcısı olan, sonra proqram aparıcısı olan Didemarslan Yılmazdan üzücü xəbər gəlib. O, canlı yayımda "Burnu mağrəyir" deyərək göz yaşları içində bildirib. "Ürək bu ağrıya dözməs, göz yaşları sel oldu." Didemarslan canlı yayımda göz yaşları içində sarsıdıcı xəbər verdi. Canlı yayımda göz yaşlarına hakim ola bilməyən Didemarslan "Burnu mağrəyir" deyərək Bibimin itirini açıqlayıb. Göz gözyaşlarına boğulan deyə Marsdan. Hər dəfə Atatürkü xatırlayanda ürəyim ağlayır. Amma bu gün daha da kədərlənirəm. Çünki Dilber bibim də torpağa tapşırılmışdı. Bu gün Sivasda bibim dəftə olunur. Bütün yaxınlarım ordadır. Cümhuriyyət qadınını son yola salırıq. Doğrudan hər dəfə Atatürkün səsinə eşidəndə burnum ağlayır. Amma bu gün məni qıgat kədərləndirir. Canım bibimə Allah rəhmət eləsin.